könüllü olarak hərbi xidmətə yollandım. Ayın birindən döyüş yoldaşlarımızla bircə döyüşə yollandıq. Cənab Ali Başkomandamızın dəmir yumruq əməliyyatı həqiqətən həm arxa cəbhədə, həm ön cəbhədə bu həqiqətən hiss olundu. Döyüşlərimiz Füzuli istiqamətindən başladı. Bir əskərimiz onların 10 əskərinə bərabərdir. Ayın 8-i Laçın istiqamətində gün orta saat 1 idi, bizə basqın oldu. Amma biz 36 nəfər şəxsiyyət idi orada. Bəlkə də onlar 150 nəfərə yaxın bizə əksizim əlbəti keçirdilər. Amma biz o təpəni vermədik, düzdür, yaralarımız oldu. Yaralarının içində də biri mən idim. Döyüş yoldaşlarım da orada yaralandılar. Kapitan Ruslan var idi. Bölük komandirim də orada yaralandı. Digər yoldaşlarım da orada yaralandılar. Amma mən oradan yaralanıb çıxanda mən dostlarımla dedim məni bağışlayın. Mən üzə çox heyif ki, yaralandım. Mən döyüş aparmaq istəyirdim. Mən Şuşaya girmək istəyirdim. Amma mənə qismət olmadı onu görmək. Amma döyüş yoldaşlarım 600 metr yolu sürünərək, birimizi sürüyərək oradan axır ki, məni çıxartdılar. Mən oradan sürünə-sürünə içində bir ağlayırdım ki, həqiqətən bizim birliyimiz burada bilinir. Çünki çox çətinlikdən çıxartdılar. Özləri də mənim sağ tərəfimə keçmişdilər ki, snayper vırılsa, döyüş yoldaşıma vırılsın, mənə dəyməsin. Yəni, mən onun hamısını orada, reallıqları orada gördüm, o qardaşlıqları orada gördüm. Bizdə Zülfüqarov Bəhruz var. O məni yığdı ki, dedi, bəs Ali Başkomandan çıxış edir, bəs ermənilər təslim olurlar. İnanın, biz bilirdik onsuz da bu yaxın günlərdə bu zəfər bayramı çalınacaq. Sadəcə mən əlmə açdım göyə ki, çox şükür ki, daha bundan sonra bizim torpaqlarımızda o üzr istəyirəm, erməni dığaları daha bizim torpaqlarımız olmayacaq. Biz bilirdik harada döyüşürük. Biz öz torpaqlarımızda döyüşürdük. Şuşa əməliyyatımız bu dəqiqə bütün dünyaya səs salıb. Həqiqətən o keçməli dağlı, qayalı yerlərdən hər insanın, hər əsgərin cürəti deyil ki, o kilometrlərlə yolları qalxaraq, əlbəyağa döyüşə girərək Şuşanı azad elədilər. Nəinki Şuşanı, elə bil bütün Azərbaycanın o yanğısını bütün ürəyindən götürdülər. Mənim döyüş yoldaşlarımdan Quluzadə Cəlal, Hüseynov Anar, bölük komandirim. Yəni, bunu orada olan ancaq hiss eləyə bilər ki, yəni orada yaşayan bilə bilər ki, yəni o döyüş nə idi? Arxa cəbhənin təminatı bizə çox dəstək oldu, biz o dəstəyi hiss eləyirdik, bizə xəbərlər gəlib çatırdı. Biz adi gündəli evdə bir corabı dəyişmirdik, amma gündə orada hər gün bir corab dəyişirdik. Biz dünyanın şahıyıq, dünya bizlə heç kim daha hesablaşa bilməz. Təəssüflər olsun ki, getməliyəm. Ayrı bir televiziyasında çəkiliş var. Çatdırmalıyam özümü ora. Mən efirdən çıxan kimi həmən təzdən qayıdacağım qardaşlarım yanına bura. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan dövləti. Bayaqları Rızaev Pərvin danışdığı kimi ilk olaraq Füzuli istiqamətindən hücumlara keçdik. Yəni bizim burada komandirimiz döyüş yoldaşlarımızla birlikdə. Ondan sonra Qubadlı uğrunda döyüşlərə getdik. Sumqayıt hərbi komissarlıqdan 32 könüllü çıxmışdıq biz həmin günü. 32 könüldən hamı bir-birinə söz verdi ki, yəni 32-miz necə getmişiksə, 32 nəfər, hamımız da eyni qaydacıyıq. Amma hərən bir alın yazısı var. Hərən bir alın yazısı var. Məmmədov Murad Yusifoğlu şəhid oldu. Düzü şəhidlik üzə zirvədir, hər kəsə qismət olmur. Bizim həm arxa təminatda bizə güclü dəstək var idi, həm öndə. Rəhbər şəxsləri sağ olsunlar, Cənab Ali Başkomandan. Cənab Ali Başkomandan sağ olsun, bizə böyük bir dəstək göndərdi, bizim hərbiçilərə güclü dəstək göstərdi. İstəyir Cənab Ali Başkomandan olsun, istəyir bizim zabitlər olsun, tibb işçilərimiz olsun, sağ olsunlar. Mən noyabr ayının 4-ü yaralanında Füzuliyə gəldim ilk olaraq, Füzuli hərbi qoşulduğunu. Oradan təxri oldum Şirvan şəhər xəstəxanasına. Şirvan şəhər xəstəxanasında da çox sağ olsun, bizim sağlamlarımızı qavuşdurdular, bizi qovuşdurdular. Hansı ki, Aynura xanıma çox təşəkkür bildirirəm. Yəni, bizə güclü dəstək göstərdilər, tibb işçilərimizin adına. Mən ümumiyyətlə şəhidlərimizin yolu qarşısında baş əyirəm. Yəni,
böyle pis çıkmasın. Biz sağ kalmış o bizden çok mesela şimdi. Onlar dövüş. Dövüşte iştirak edip, necə iştirak edip dövüşüblər ve şehit oldu. Yani ki o məqamda hər adama kismet olmuyor. Elə uşaqlar oldu ki, məsəl üçün, könüllü çağırış kimi yazılırlar. Amma məsəl üçün, qalıblar, aparmırlar, çağırırlar. Yani bu sevincli bir rəng idi ki, mənim üçün ki, mən də bu döyüşlərə qoşulacağım, mən də öz torpağımızı müdafiə eləyəcəm, o erməni dığalarından təmizləyəcəyik. Noyabr ayının 3-ü biz deməli bir məntəqəyə düşdük. Orada bizə dedilər ki, ayın 4-ü səhər-səhər. Biz döyüşə girməliyik. Hər bir Azərbaycan vətəndaşının, hər bir Azərbaycan oğlunun borcudur gedib torpaqları qurmaq. Sözün əsl mənasında Laçın uğrunda gedən döyüşlər çox ağır. Biz hətta 2,5-3 kilometr Laçın dəhlizinə qalmış qələbə xəbəri gəldi bizə səhər saatlarında. Biz orada oturduq, hətta bizim gözümüzdən yaş da gəldi. Biz ağladıq. Həm biz ən əsası bu itirdiyimiz oğlanlara şəhidlərimizə görə göz yaşıdık. Qismət oldu da bizə torpaqlarımızdan o. Necə deyərlər, belə bir söz deyirlər. Deyir, hər bir düşmənsiz bir ölkə, insan yoxdur. Hamının düşməni var. Ölkə, belə götürək. Dünyada hamının düşməni var. İndi baxır düşmənə, düşmən var ki, nə bilim, düşmən də olsa özünü şərəfli aparır. Amma bizə elə bir düşmən qismət olub ki, yəni ki, onun onun adi belə bir etdiyi hərəkətləri deyim, bizim şəhidlərimiz neytral zonada qalanda belə hətta gedib onların altına mina düzüldülər ki, biz onları götürəndə yenə də xətər yetirsinlər bizə. Mən buradan bizim prezidentimizə Cənab Ali Başkomandana da öz minnətdarlığımı bildirirəm. Məni Laçın döyüşləri uğrunda medalı təltif edib. O mənim üçün böyük fəxirdir, qürur duyuram. Və sağımda, solumda oturan, hətta önümdə döyüşən, arxamda belə döyüş iştirakçısı olan bütün zabit, əskər, gizir, bütün heyətə öz minnətdarlığımı bildirirəm ki, onlar qəhrəmancasına döyüşdülər, heç nədən çəkinmədən. Döyüş vaxtı, mən orada belə bir Fariz Əhmədovdan bir kəlmə danışım. Deməli, biz orada ağır bir döyüşə girdik. Həm artilleriyadan ateşə tutdular, həm avtomatdan, pulemyotdan belə bir, orada bir məqam yarandı. Biz daldalandıq, yəni şəxsiyyəti yığdım elə bir yerə ki, təhlükəsiz bir yerə. Bir də gördüm, Fariz Əhmədov gəlir. Bizim bir əskərimiz var idi, Allah onun uzun ömür can sağlığı versin, odun alovun içindən. Yaralı da çıxardıb, şəhid də çıxardıb tək. O gəlir, qayıtdım ona, hətta dedim ki, Fariz əyil aşağıda və sizi dəyişir. Alnıma nə yazılıqsa o da olur. Baş əyirəm bütün Azərbaycan ordusu qarşısında. Bütün vətənpərvər oğlanlar, qardaşlar qarşısında baş əyirən minnətdarlığını. Mənim daxilimdə olan vətənpərvəri, vətən sevgisi, yəni onun tarixi, yəni belə deyək də babamdan gəlir çıxır. Mənim atam da hərbi xidmətdə olub, hərbi həkim kimi 1-ci Qarabağ müharibəsində iştirak eləyib. Bizim orada bir komutanımız var idi. Bizim ehtiyat tabor komandirimiz idi, köhnəm hərbiçi olub, Ruslan Məhəmmədov. Yəni, o bizi birinci dəfə görəndə onun ilk sözü oldu ki, sizdən barıt qoxusu hissiyyəlidir. Siz yəni, barıt qoxusunu duymuş adamlarsınız. Çünki orada bəzi əskərə var ki, hələ onlar döyüş görməmişdir. O bizi yola salanda hamımızı, yola salanda bizə heç kimlə görüşmədi. Heç birimizlə görüşmədi. Niyə görüşmədi? Dedi ki, mən sizin mülkədə, mülkə həyatda görüşəcəm. Və həqiqətən də o komutan bura gəlmişdi. Bizim komandir əslində gizlədir, bilmirəm niyə gizlədir. Quluzadə Cəlaldir həmin maşında yaralanan məqamda komandir özü də yaralanmışdı. Yaralanmışdı, amma onu demirdi. Biz qaldıq, gəldik, yuxarıda bir zirəhli texnika var idi. Bizim belə deyək də tabo komandirimiz, komandir mən, bir iki nəfərdə əskər, biz yaralarda orada qalmışdıq. Komandir gizlədirdi, özü də bütün paltarı suydu da yəni, çünki minamiotun dalğası komandiri suya atmışdı, çaya atmışdı. Biz gəldik orada, əslində belə deyək, orada biz belə deyək də bir mühasirəyə düşmüş kimi bir hal yaşandı. Biz orada oturmuşduq ki, güllələrdən qorunmurduq. Yəni, güllələr bizim üstümüzə belə deyək, daha üstümüzdə ağaçlar, ağaçdan üstündən belə tökülürdü. Biz sadəcə oturmuşduq, çünki belə deyək də, müqavimət göstərmək də həmin məqamda deyildi. Uyğun bir zaman, yeri bildirmək olmaz.
uyğun bir zaman seçmək lazım idi. Biz düzdür, döyüşdük, komandir mənə bildirdi ki, sən çıx. Çıxırıqsa, hamımız bir yerdə, əgər yanı yaral, belə deyək, gediriksə sən də yaralsan, mən də yaralıyam. Hamı yaralı, gediriksə hamımız bir gedirik, getmişsə qalırıq. Komandir belə deyək, komandir dedi, mən dedim, biz artıq, məni gecə çıxartdı. Yəni, axşam, gecə deyəndə 6-7 olardı. Yəni, belə deyək də, qardaş kimi yox, bir komandir kimi ki, əmrlə bütün getməlisin. Biz oradan yaralı kimi, yəni bizi təxliyə elədilər. İndi mənim öz təfəkkürümdə, orada çox üzr istəyirəm, nə ata yada düşmür, nə ana, nə övlad, heç kim yada düşmür orada, həmin döyüşdə. Orada insanın beynində iki fikir olur. Bir, sənin 27 il ərzində ayaq basa bilmədiyin torpağa attığın addım, bəli, ilk addım və bir də ürəyində olan nifrət. Bu ikisi. Başqa heç bir şey olmur. O torpaqlara gəlmirsənsə geriyə dönüş yoxdur. Hətta belə bir şey deyil uşaqlar ki, biz ölməyə yox, öldürməyə. Öldürməyə gəlmişik. Bəli, əslində, düzdür, şəhidlik, Allah bütün şəhidlərə rəhmət eləsin. Şəhidlik ali bir məqamdır. Yəni, Allah hər kəsə onu nəsib eləmir. Əsas, belə deyək, ali baş komandanımız, cənab prezidentimiz İlham Əliyevə Allah uzun ömür can sağlığı versin. Bu əmri verdi və üstümüzə tapdı. Bəli, ki, irəli. Mən də bir ziyalı kimi ordumuzun bu şərəfli qələbəsi münasibəti ilə hamınızı təbrik edirəm. Doğrudan da bu siz ömrünüzün ən şərəfli, xoşbəxt səhifələrini yaza bilmişsiniz. Və bir daha ona görə özümü xoşbəxt sanıram ki, bizim nəsildən də, ailədən də əmim nəvəsi bu müharibədə iştirak edədi. Çünki bu 11-liyi qutarıb, eyni zamanda da 11-liyi musiqi məktəbini qutarıb, skripka ixtisası üzrə. Bizdən xəbərsiz özü könlü sürətdə cəhbədə gedib və burada orada qəhrəmanlıq göstərməsi və buradan da biz Ali Baş Komandanın öz minnətdarlığımızı bildiririk ki, hər bir əskərin, zabitin o şərəfli yoluna dəyərli qiymət vermişdir. Bizim bu əməoğlu da vətən uğrunda və qurbanlığın azad olması uğrunda medalları ilə təltif olunmuşdur. Doğrudan da Ali Baş Komandandan başda olmaqla bizim zabit heyəti, bu şanlı əskərlərimiz bu uzun müddət, 30 ildə bizim üzərimizdə qalmış bu yaranı sildilər, sağaltdılar. Oraya elə bir məlhəm qoydular ki, bununla bir hamımız fəxr edirik. Allah qazilərə kömək olsun, şəhidlərimizin ruhu şad olsun.